18 yaşda çatmamış şəxslərə qulaq asmaq qəti qadağandır. Təkrar edirəm. 18 yaşda çatmamış şəxslərə qulaq asmaq qəti qadağandır. Matməətəl təəccüb, qalıram çox təəssüf. Demək olar amma səssiz təəccüblən. Meşəyə insanlar gəlir, şəhərə canavarlar təəccüblən. Yazıram çox təəssüf, demək olar amma səssiz təəccüblən. Meşəyə insanlar gəlir, şəhərə canavarlar. Başa düşürsüz hörməti, hökumət və yaxud rüşvət. Cəhənnəm nə olur olsun, amma azalmasın sərvət. İşvi sponsorluq gündə TV-yə bir lom çıxartmaq, sonra bir iki ay orada fırladıb ona albom çıxartmaq. Ata fəxr edir ekranda qızını şıllaq atmaq ilə. Heç maraqlanmır gecə orada burada yatmaq ilə. Bu məqamda yazıb gəldim sözümün əsasına. Aydın ilan vaxtından əvvəl girib yuvasına. İndi modlu şəhərdə qlamur və ya səviyyə olmaq. Adi hal ki müəllimə 8 martda hədiyyə almaq. Yoxdur sakitlik, burada var çepi insidentə. Sadiq xalq bizə qulaq asır, amma repə prezidentə. Milli bankın arxasında matəm önündə bayram. Özüm çaşdım, bilmədim necə ölümdən ayıram. Bizi tanıyan tanıyır, müharibə davam edir müharibə. Matməətəl təəccüb, qalıram çox təəssüf. Demək olar amma səssiz təəccüblən. Meşəyə insanlar gəlir, şəhərə canavarlar təəccüblən. Yazıram çox təəssüf, demək olar amma səssiz təəccüblən. Meşəyə insanlar gəlir, şəhərə canavarlar. Mollalar şeytan əməli axtarır fəlsəfəmdə. Eybi yox elədirsə görüşərik cəhənnəmdə. Mömin olmaqlarını bilir Respublika eliçi, amma xəlvətdə Dulaçka Padmonika Bellucci. Sauna pivə qızlar imanı itirirlər. Kayfa Bakıya Berkavanı gətirirlər. Biraz panaşa nəşə, biraz anaşa. Motor və başlayır gülməli tamaşa. Namizədlərin şuarı, oya bildim mən onu. Bizim lələlərin çoxu pedofil Berlusconi. Hamı dinləyir, bəyənir Rokkanın satirasın. Müqəddəsinin yox, Çəkanavın karikaturası. Salam Bakıya gəlmisən, sahilləri səhv salma. Düşüncə məhlələr, küçə sakinləri səhv salma. Gözlər önündən silinməz silüet dejavüm var. Nəysə mən gedirəm, cəhənnəmdə randevum var. Matməətəl təəccüb, qalıram çox təəssüf. Demək olar amma səssiz təəccüblən. Meşəyə insanlar gəlir, şəhərə canavarlar təəccüblən. Yazıram çox təəssüf, demək olar amma səssiz təəccüblən. Meşəyə insanlar gəlir, şəhərə canavarlar. Təəccüblən cümlə, hamımıza bəsdir bir cümlə. Başımız sağ olsun, üstündən su iç, gücənmə. Nə qaldı dünəndən, şəhid olmur hər öləndən. İndi gör inanma, dolan palanla. Gülümsə yalanla, doyma yox yalanma. Barış zamanla, qəhrəman da axtarma. Məlik Məmməd harda? Firarda. İndi cıbdan bənzədir özünü. Bakımuna da, soxumuna da, 100 manata. Çıxır bu arada tıx-tıx xanım, sürü sanata. İndi dəvədə güvənir olmayan qanata. Məmurlar Pinokyo, burunu rəndələ. İndi şeyə çox meyl, nəinki qant elə. Qışqır mitingdə, təzəndə Voskrutka. Yeni nəsil inqilab edir, hamısı Facebookda. Təəccüb, qalıram çox təəssüf. Demək olar amma səssiz təəccüblən. Meşəyə insanlar gəlir, şəhərə canavarlar təəccüblən. Yazıram çox təəssüf, demək olar amma səssiz təəccüblən. Meşəyə insanlar gəlir, şəhərə canavarlar. Mouvements sociaux interviendra dans ce journal et nous apportera un éclairage. Mesdames et messieurs, excusez pour la gêne. Coupure momentanée de votre journal télé, car notre voix est à chaise. Besoin d'exprimer notre point de vue aux yeux du pays. Exprimer pourquoi on a clamé qu'il était urgent de désobéir. Nous ne sommes pas vos ennemis, bien qu'ennemis du système. Insurgés du règne mis en place par une bande de vipères. Nous sommes de ceux qui se sont levés pour dire non, fils de la liberté. On se doit d'œuvrer, parce que leur monde depuis la mort, que tout le vivant est wanted, qu'ils ne reflètent pas la grandeur que l'humanité porte en elle. Perdu dans sa quête des regrets, plein les doigts, dit aux tortionnaires qu'on ne laissera pas tuer notre étoile. Le sang de l'égoïsme a rempli chaque page écrite, le même four à faire du destin collectif.
objectif, une tragédie. Veuillez nous excuser pour cet incident technique. Il semblerait que nous ayons quelques problèmes. Excusez, problèmes techniques. Faut dire qu'ils ne veulent pas qu'on vous cause. Notre lutte est légitime face à une politique holocauste qui ne changera pas les choses. Ils ont créé les règles telles quelles, telle et telle guerre, tirant profit du centre de terre-mer au pied du mur, presque prise au piège. Mesdames et messieurs, ne croyez pas que les gouvernements vous protègent. Se prépare le terreau hors pair du plus grand génocide. La famine dans les pays riches, répression mais aussi ces épidémies. Peut-être pour qu'on ait peur de se rassembler ou juste pour businesser un tas de vaccins empoisonnés. Peut-être avec une puce dedans, serait-ce pour de la surveillance ou pour modifier nos états psychiques à l'aide de leur fréquence. L'Occident construit des camps, l'Europe s'apprête à réinstaurer la peine de mort spécialement pour les insurgés. Oh, qu'est-ce qui se passe en régie? Ça y est, on est à l'antenne. Mesdames et messieurs, nous sommes selon toute vraisemblance victimes d'un piratage malveillant. Les services concernés mettent d'ores et déjà tout en œuvre pour tenter... Et j'ai pas fini, au nom de ceux qui ne veulent plus subir la flamme au cœur, un idéal qui ne peut cautionner vos supplices. L'espoir d'un nouveau souffle, la quête n'est pas terminée. L'humanité, chaque instant est propice, contient l'éternité. Soldats de la paix, ainsi on s'interroge d'une machine qui assassine. Bénis soient ceux qui s'interposent, ceux qui construisent autre chose. Mesdames et messieurs, veuillez ouvrir les yeux, car le monde sera votre propre sort. Les cœurs sont irradiés, coffres forts barricadés. Tous fleurons du changement finissent sous les matraques des brigadiers. Des flics armés au racisme colonial, des principes honorables écrasés car ça ne pense qu'au dollar. Zéro au moral, à force de perdre nos vies, nourris aux films américains et à la bouffe de Tchernobyl. Putain, on a dit non à la triche des vainqueurs. Au dessin d'eux-mêmes devient peuple, société redevient peuple. Téléspectateurs, vous venez d'entendre une propagande terroriste faite par des personnes irresponsables. La police nous informe qu'il s'agit d'un groupuscule connu de leur service et qualifié de... Mesdames et messieurs, ne les écoutez pas. Pas de débat face aux dégâts. Le mensonge sort de la bouche des médias. Ils veulent nous bâillonner. Aux tortionnaires distribuent des médailles. Le pilier le plus fonctionnel du terrorisme d'État. Coûtez clave nous clamer à vous autres. Oyez qu'on a plein de belles choses à construire et que personne viendra nous sauver. Tout sonner dehors, sur la foi reste l'or. Êtes-vous d'accord que ce monde ne reflète pas le rêve de l'homme? Révolution intérieure, dès lors qu'on comprend qu'il faut porter le changement dedans pour qu'il puisse éclore. L'urbain sera l'exode, que le verbe nous honore, car c'est les enfants de la terre contre les armées du veau d'or. Mesdames et messieurs, nous sommes ces jeunes qu'on ghettoise. Rappelez-vous de nos paroles lorsqu'ils nous tirent terroristes. À l'antenne, c'était Arcade du clan des Wanted, comme un écho d'une promesse lointaine. C'est des conneries. Mesdames et messieurs, nous réitérons nos excuses après cet acte révoltant. Nous venons de récupérer définitivement l'antenne. Nous insistons sur le fait que ce groupuscule étant extrêmement dangereux, tout ce que vous venez d'entendre n'est naturellement que pur mensonge. Bana bir suç at, senin en sevdiğinden olsun. Bir rol ver gittikçe uzaklaşan benliğimden. Nedeni sormayacağım, korkma. Gözümü bağladım bu yolda. 4 yılda bir yol ayrımında. Ölümü seçtiğimden midir ki kimi zaman hikayenin ilkokulda okuyan çocuğu. Sıradan bir ailenin en yakın dostumun katli vacip. Sebebi Alevi. Olabilir gazeteci, terörist, silahı, kalemi. Ya reddettim bilgiyi ya da sakladım kendime. Sıra arkadaşımdan sakladığım gibi silgiyi. Allah için ekmek dileneni, sahtekar oy dilenen güruhu iktidar belledim. Boğdum kendi ellerimle bilimi. Yok wikilik, sol terörist, alt terörist. Tığım bir bu terörist, Suriye'de yok terörist. Bu nasıl kader, ey senarist, ben faşist. Sen humanist, sen idealist, sen ezildikçe ben pasif. Esaret, cesaretin bedeli, reddedeni. Asmak mı adaletin temeli? Reddet, halka ezen düzeni. Sen reddet, zincirler kırılacak elbet. Esaret, cesaretin bedeli, reddedeni. Asmak mı adaletin temeli? Reddet, halka ezen düzeni. Sen reddet, zincirler kırılacak elbet. Devlet alır vergi diye hizmet için paraları. Ucuzlanmaz ekmek, pahalanmaz insan hayatları. Yer altında alın teri, belki bize de güler talih. Akrabaya fırsatlar, madenciye kader vacip. Son surat hazırlıyorlar insanlığın sonunu. %1'e karşı bu 99'un sorunu. Adaletin konumu, hapseder grup yorumu. Deniz feneri aydınlatır gemicikler yolunu. Cesur sahiplenir ötekiyi yoksulu. Rahatsızlanır sermayenin ordusu. Sorgulama, tutuklama, yıldırma olgusu. Her bolu beynin vardır bir kör oğlu korkusu. Özde yoba sözde modern görünüme red. Kirli savaşlarda insanların ölümüne red. Sadakana red, pirincine red, kömürüne red. Esilerini garibanı sömürüne red. Esaret, cesaretin bedeli, reddedeni. Asmak mı adaletin temeli? Reddet, halka ezen düzeni. Sen reddet, zincirler kırılacak elbet. Esaret, cesaret
Karanlığa yürüyoruz, sabaha varana kadar her geceyi süslüyoruz. Vicdanla söz geçmez, siyahları giyip her yalana karşı fikirlerle uyuyoruz. Kaygılarım var, yeniden yılmam, bilmeyelim diye örtbas edilen sırlar. Hakkım olanı da senin cebinde hırsla, görmezden geldiğin değerleri elinle yıkma. Politikler genelde savaşı seviyor, medya rengarenk makyajı deniyor. Kimse bilmiyordu, söylevi yoktu, onurlu yaşadık diye öteki oldu. Senin rolün belli bak, öteki yaralı. İnternet o sokağın öteki tarafı, görmediğin buzdağının öteki tarafı. Bu hayatın bir de öteki tarafı. Esaret cesaretin bedeli, reddedeni asmakma adaletin temeli. Reddet halkı ezen düzeni, reddet zincirler kırılacak elbet. Esaret cesaretin bedeli, reddedeni asmakma adaletin temeli. Reddet halkı ezen düzeni, reddet zincirler kırılacak elbet. Doğudan batıya bir kaosun içinde kavruluyor dünya. Yolundan şaşma, emin adım at, doğru ayme boynu, yanlış deme, doğru bildiğin konuya. Batıdan doğuyor, doğudan batıya bir kaosun içinde kavruluyor dünya. Yolundan şaşma, emin adım at, doğru ayme boynu, yanlış deme, doğru bildiğin konuya. Batıdan doğuyor, doğudan batıya bir kaosun içinde kavruluyor dünya. Yolundan şaşma, emin adım at, doğru ayme boynu, yanlış deme, doğru bildiğin konuya. Batıdan doğuyor, doğudan batıya bir kaosun içinde kavruluyor dünya. Yolundan şaşma, emin adım at, doğru ayme boynu, yanlış deme, doğru bildiğin konuya. Es la naturaleza del imperialismo la que bestializa a los hombres, la que la convierte en fieras sedientas de sangre que están dispuestas a degollar, a asesinar, a destruir hasta la última. Benim adım Redek, sözlerim kızıl ve kanlıdır. Beynime zut olmuş işte, sanma sakın bastıdır. Bu has mıdır, ezik düzen ve has mıdır? Gelip giden kurulduk internasyonel, bilen bilir 97'den bu yana. Adım Redek, kalksana ve baksana, sanalda manyak, realdeyse fırla ter ve kork. Mazi ihtilacı durdurulmaz, derim kaçınılmaz, kurtuluştur asla unutulmaz. Gerçek yakırlar gerçekten halk için ve gerçek olan düzen için, gerici ve darbeciler için, niçin sistem için, çünkü gerçek ek için ve lakin halk için ve and için. Yeter ki sistemin kölesi olmaktan vazgeçin. Hack değil işin senin, o işi istedin, cehennem olup yolladık demin. Norak çekiç bizim, faşizm senin ya da AYT kimin? Bence devletin ve RHT emekçinin. El pueblo unido jamás será vencido. El pueblo jamás será vencido. El pueblo unido jamás será vencido. El pueblo unido jamás será vencido. 97'den bu yana kurulan hedef, faşistine basacağımız indeks. Exploit ve de kodlar hazır, tamam, haberin olamaz bizinde. Host bayrak direkt, yöntemlerin hepsi sanki copy paste. Hayatında kod yazmamış aklı fikri tekst ve de çektik res. Sanalda realde best, fikirleri kızıl asla değiştirmez renk. Ve de büyük manşet düştü medyada, habirden kas katı. Kesildi bilişim, silinen trafik cezaları. Örtbas için kanunları yetmedi, 97'den savaşan Redek militanı. Suratında kızıl bandana var, endeksinde çekiç eksik olmaz. Fikirleri çelik kadar çevik, yoldaş ayırmaz. Marksist Leninist, onun tek derdi kapitalist. Mazoşist Kemalist, bizde antimilitarist. El pueblo unido jamás será vencido. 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 Otomatik maşın qan reda, mənə çata bilər meta. Fizikalar etap bu baseta, 9 ayda ayağımdadır geyindiyim keta.
Elə bilir ki pul tökülür gündə cibimə ətağa Zeitgeist Məncə şuuru beynə copy paste Laxladıqca reis bağlı deyil istərə geyiz Qaçaq ət kəssək Baxma çöp kimidir bilək Pançı mol tutumda öz vigişliyə qoymuşam denəm bilək Nə qrama ağı qarıya qatarama Tratil ataram üstüvə ya da beyni tarataram Laxtalanıb morgan Tez ol ağam quraq kurqan Ordum əmrimi gözləyir balta başma qurban Vendettadı bığları mən saqqal karabas barabas Kimsə əmir Timur olubsa mən Tarağay Barlas Vitamin azlı çörəyimizdə kükürdatum xəmrimə bilmel Yiyib benzin içib aboy gəmirrəm Şalvarım velvet still game Adım İsrafil fildeyim Mənə borç verin gedin dinleyin Lil Orhan Lil Wayne Bizi belə bilməyin Bilfeyin qızlar gəlin verin bir reis Dr. Dre'di Badur mən Slim Hey Bu dil deyil ədəbi Mənə göre dilgəm, dilgeyim Raplərimə yazmıram və yazırım ənəmi yerə Mənənəm Bill Gates, Bill Ace Aç və iç somtin Durmadan keç ontin Yazılıb divarlara küçələri montin Qadını və məntik Olmur pivə ilə kontik Külə ilə havada zontik Eləməsən və rap qıllı ayağa shortik Set aka strange boy Playboy iğne Claydoy Sabını bırak elinle divara drill koy Takılı kulağa burlok Yazı bırak vurur tok Saçımı mənlə ekstra günlə sunup dog İçimə də hisslər bro Kağıza da yazdım eden Expert masondu Şayeleri bize dastan eder Flow yarışıdı bu Geriye kalır asta geden Bu gece de yatmayın siz seks olacak asta veden O günlere yine kayıttım Seni tapabilmedim ama Ölümle hayat arasında bir attım var Cəmi bir attım var Azadlıqla qul olmaq arasında bir attım var Siz yazmadınız Azadlıqla qul olmaq arasında bir attım var Azadlıq yarattılar, sonunda dağıttılar Nə mənim qanadım var, qandalları qırım uçum Təhlükə anında bir attım geriyə və hücum Bu sətirlər vücudum, həm yol həm uçurum Bu sətirlər yaşayır, bağlansa da əlim qolum Bu sətirlər qoruyur sevgini, olmasa da sevgi Bu sətirlər fəryad qoparanların həyəcan zəngi Başlıqsız sətirlərim, mənim obrazım çətin Yazlarımda tapılır izi qanlı cinayətin Həyatım kinayəsiz, insanlar aləmində Varlıların cənnəti, kasıbların cəhənnəmində Hərənin öz ölümü var, hər ömrün qəbahətlər Elə günahlar var, sonsuz yoxdur nəhayətləri Müxtəlif insanlar, müxtəlif düşüncələrlə Elə dözülməz yaralar var, ağır dərəcələrlə Elə günlər yaşadım mən ki, nələr görmüşəm mən Elə darvazalar var ki, arxasında çürümüşəm mən Elə dost gördüm ki, dar günümdə kör qulağı kərələ həkimlər gördüm Bugün xəstəliyimə səbəbkar elə sevgilim olub ki Xəyanət ardınca xəyanət İndi məhəbbətdə xəyanət nədənsə olub adət Bu hələ başlanğıc, hələ nə qədər fikirlər var Və onlar bilmirdilər ki başlasız sətirlər var Başlasız sətirlər, yazıramda hər dəfə Sətirlərim ölümlə həyat arasında məsafə Sətirlər müharibə, müharibə, müharibə Əvvəl birinci səhifə, bu da ikinci səhifə Başlasız sətirlər, yazıramda hər dəfə Sətirlərim ölümlə həyat arasında məsafə Sətirlər müharibə, müharibə, müharibə Əvvəl birinci səhifə, bu da ikinci səhifə Elevizyon gördüm, despotizm, diktatura Elə həyat yaşayırıq, başdan ayağa karikatura Elə rüşvətxor gördüm, ona ancaq torpaq doydurar Çarəsi olsa Azərbaycan adını korrupsiya qoydurar Elə şərait var, adlanır müharibə şəraiti Amma əskər hər aitdir və çoxalır fərarili Elə evlər var, yetimxana, divarlarında həsrət Elə qızıl imarətlər var, hasarlarında lənət Bazarlarında millət, rüşvət qalma salınıb Elə şirin yuxularımız var, məsələn Qarabağ alınıb Elə vətənim var, müğənnilər əskərdən çoxdur Barları və gecə klubları səngərdən çoxdur Elə günlər olub, biraz çörək tapmaq qəliz olub Mülküdə olmasa da hərbidə 100% olub Bu hələ başlanğıc, açılmayan sirlər var Və onlar bilmirdilər ki, başlasız sətirlər var Başlasız sətirlər, yazıramda hər dəfə Sətirlərim ölümlə həyat arasında məsafə Sətirlər müharibə, müharibə, müharibə Əvvəl birinci səhifə, bu da ikinci səhifə Başlasız sətirlər, yazıramda hər dəfə Sətirlərim ölümlə həyat arasında
arasında mesafe. Sətirlər müharibə, müharibə, müharibə. Əvvəl birinci səhifə, bu da ikinci səhifə. Mən sizdən fərqliyəm. Siz ölürsünüz, amma mən əbəd yaşayım. Çünki öz əsərlərində yaşayanlar ölmürlər. Çünki öz əsərlərində yaşayanlar ölmürlər. Çamur donuzları puskuda yediğin dünkü zilzibili kuskutar. Meşede azanlar bilmeden düşer ki İzzettin üstü buz tutar. Çünkü artıklar yiyen olmasaydı, donuzla haramla bolmasaydı, çipsim yosundu kolam, çamur ililerim nar şarap turbasıydı. Baba Ali geri döndü, aklına malikenen Ali benem de. İndi malikanelere seyden, müşteyiden, veliyehdinen ve velnem. Ruhum 23 girven, keyfime yumruğla yok dillə gel. Cennet bağında qatil Rabbime karşı çıkanlara tekmen engel. Yılanam zəhərim zəhmim, mənim tek su içenlere rəhmim. Gəlir labid və vacib amil, təkcə bir əhli beytədir vəhmim. Dənimiz kahin rəplə zəbundir, bataqlıqlarda vücudum. Tək mən çıxararam oradan bir tək göylərə məxsus ruhum. Aklına malikənən ali mənəm, deyindi malikanələrə seydən, müşteydən, vəliyehdinəm və vəlnəm. Aklına malikənən ali mənəm, deyindi malikanələrə seydən, müşteydən, vəliyehdinəm və vəlnəm.